İspaniya Səhiyyə Nazirinin müavini Veronika Casado koronavirus pandemiyası ilə mübarizə apararkən vəfat etmiş həkimlərin adlarını oxuyan zaman gözyaşlarını saxlaya bilməyib. Biqaz Oxa istinadən xəbər verir ki, ətrafdakı həmkarları ondan səsinin oxunmasını dayandırmağı xahiş etsələr də, Veronika Casado bildirib ki, adları sona qədər sadalamağa borcludur. Qeyd edək ki, İspaniyada 232128 şəxsin koronavirus testi müsbət çıxıb. 23822 nəfər pandemiyanın qurbanı olub. 123 mindən çox İspaniyalı isə xəstəlikdən sağala bilib.